Salam değerli futbol severler, değerli Qarabağ severler, ekrana yaxın oturun. Qarabağ komandasının ən məhsuldar futbolçusu və Azərbaycan Premier Ligasının vahid bombardiri Ramil Şeydayev Qarabağdan rəsmən ayrılır. Artıq onun çıxış edəcəyi klub da bəllidir, eyni zamanda alacağı maaş da. Bütün bunlar barəsində sizlərə məlumat verəcəyik. Sizlər isə fikirlərinizi şərhlər bölümündə yazın. Sizlər Ramil Şeydayev Qarabağdan ayrılarsa bu Qarabağa necə təsir edəcək? Fikirləriniz təbii ki bizlər üçün də maraqlıdır. Həmçinin videonu bəyənməyi və dostlarınızla paylaşmağı, kanala abunə deyilsinizsə abunə olub bildirişləri açıq tutmağı unutmayın. Çünki Azərbaycanın ən aktiv kanalını daimi izləmək şansı əldə edəcəksiniz. Dəyərli dostlar, xəbərə keçid alım. Ramil Şeydayev barəsində olan bu xəbəri siz nəzərinizə dərhal çatdıraq və detalları barəsində də sizlərə məlumat verək. Ramil Şeydayevin Qarabağdan ayrılacağı dəqiqləşdi. Millimizin hücumçusu məhz Asiya ölkəsinə yollanır. Həm də 1 milyon dollar maaşa. Şeydayev artıq 2 illik müqavilə bağlayıb. Tərəflər ilkin anlaşmaya imza atıblar. Futbolçuların son klubu ilə müqaviləsinin müddətinin bitməsinə 6 ay qalmış başqası ilə danışıqlar aparması və ilkin müqavilə bağlamaq hüququ var. Şeydayev də bu fürsətdən istifadə edib, Ramil mövsüm yekunlaşana kimi anlaşmanı rəsmiləşdirəcək. Qeyd edim ki, iyun ayının 31-də Ramil Şeydayevin Qarabağla müqaviləsi rəsmən bitir. Lakin millimizin üzvünün getdiyi ərəb ölkələrinin təmsilçisi deyil, Şeydayev Taylandın son çempionu Buriram United ilə anlaşıb. Bir daha qeyd edirəm, Ramil Şeydayev Taylandın Buriram United klubu ilə anlaşıb. Son mövsüm Bangkok United'i 10 xal geridə qoyaraq çempion olan klub 1970-ci ildə yaradılıb. Masatada işinin baş məşqçisi olduğu komanda oyunlarını 32.600 tamaşaçı tutumu olan New Mobili stadionunda keçirir. Əsasən, yerli futbolçulardan qurulan komandanın heyətində Venezuela, Portuqaliya, Yaponiya və Braziliyadan 2 legioner olmaqla ümumilikdə 5 legioner var. Ramil Şeydayev də 6-cı legioner olacaq. Bəs Ramil Şeydayev burada nə qədər maaş alacaq? Bu barədə məlumat da sizin nəzərinizə çatdırım. Bəli, Ramil Şeydayev Buriram United-də müqavilə imzalayıb. Verilən məlumatlarda onun maaşının illik 750 min avro olacağı göstərilir. Qeyd edim ki, İsrail komandalarda Ramil Şeydayevə illik 450 min avro maaş təklif etmişdilər. Lakin Ramil Şeydayev bundan imtina etmişdi. Təqribən 750 min avro Azərbaycan manatı ilə 1 milyon 373 min manat edir ki, Ramil Şeydayevin 2 il burada çıxış edəcəyini nəzərə alsaq, Azərbaycan pulu ilə təqribən 2 milyon 746 min manat vəsait qazanmış olacaq. Uğurlar dilirik Ramil Şeydayevə və Qarabağdakı xidmətlərinə görə təşəkkür edirik. Düşünürəm ki, siz də fikirlərinizi yazacaqsınız bu barədə. Sizcə Ramil Şeydayev Qarabağda olduğu müddətdə Qarabağ üçün nə qədər faydalı oldu? Növbəti transfer xəbərini sizə bir qədər sonra çatdırmaq ümidi ilə sizlərlə sağollaşıram. Kanala abunə olsanız, digər transfer xəbərlərimizdən də anında xəbərdar olacaqsınız. Hələlik.